Yay, yaz aylarında Azərbaycan çox günəşli olur. Bu da çox gözəl bir faktordur. Lakin burada bir məsələ var ki, günəşin şüaları, bu intensiv şüaları gözləri korlaya bilər. Ona görə də eynək tapmaq lazımdır, amma o eynəyin UV filtri olmalıdır, ona UV400 deyirlər. Orijinal eynəklərdə bu brend ola bilər, brend olmaya bilər, onların bu filtrləri mövcuddur. Lakin fake, saxta eynəklərdə bu filtrlər yoxdur. Mən neçə dəfə, yəni belə satılan yerlərdə yoxlamışam, onların filtrləri yoxdur. O da nə deməkdir? Siz həmin saxta eynəyi taxarkən göz geniş açılır və günəş şüaları gözün dibinə kimi keçir və göz kökünü körlüyür. Nə olacaqdır? Eynəkdə qənaət elədiyiniz pulu sonradan oftalmoloqa və yaxud da ki, müalicəyə, göz müalicəsinə dəfələrlə çox pul xərcləyəcəksiniz. Ona görə belə şeylərdə eynəkdə qənaət etmək olmaz. Özü də bu eynəkləri 10-20-15 il istifadə etmək olur. Lakin saxta eynək taxmaq nə verir sizə? Hər hansı bir brendin saxtasını taxmaqdansa taxmamaq yaxşıdır. Hamı mütləq Ray-Ban, Prada, bilmirəm, başqa bir tanınmış markaları daşıması şərt deyil. Sadə markalarda da həmin UV filtrli yetərli qədər yaxşı dizaynlı eynəklər var. Bəs siz hansı eynəklərdən istifadə edirsiniz?